Bir müddət öncə meyxanaçı Rəşad Dağlının toylardan birində dediyi Xameyni çöküb qalıb Behçet Naqruskadadır bəndi sosial şəbəkələrdə geniş müzakirələrə səbəb oldu. Onun bu çıxışını sevərək paylaşanlar olsa da qarşı olanlar da az deyildi. Az müddət sonra Rəşad Dağlı video çəkərək sözü gedən bənd üçün üzr istədi. Çəkməkdə məqsədim olur ki, bu yaxınlarda meyxana meydanlarının birində, bizim masallıda toyların birində bir meyxanamız olub. Orada masallıdan bizim Rəhman qardaşımız var, meyxana deyən qardaşımız. Onunla bizim bir meyxana dəyişməmiz olub. Bundan qabaq bir neçə müddət bundan öncəki toyların birində, Rəhman mənə həmin mövzuda bir kuplet deyib, mən də həmin toyda da həmin kupleti mənə xatırladım. Mən ona cavab vermək məqsədiylə bədaətən bir kuplet olaraq demişəm. Amma onu bildirmək istəyirəm ki, qafiyanın uyğunsuz olmağından, biraz sözüm bədaətən olmağından, tələsiyənlikdən fikrimi düzgün çatdıramamışam. Bu sözlə qardaşlar arasında, xüsusən mənim qardaşlar arasında haqlı olaraq bir narahatçılığa səbəb olub. Mən həmin qardaşlara bildirmək istəyirəm ki, indi azdan çoxdan məni tanıyanlar bilir ki, mən özüm Seyid Nəslindənəm, yəni Əhl-i Beyt yolunun tərəfdarı olmuşam həmişə, özüm Məşəd ziyarətində olmuşam bir neçə dəfə, Kərbəla ziyarətində olmuşam, Ərbəyin yolunda olmuşam. Həmişə də çalışmışam sənətimlə, meyxanalarımla, mümkün qədər, bacardığım qədər Əhl-i Beyti, Əhl-i Beytin yolunu davam edən alimlərimizi, ayətullahlarımızı təbliğ edeyim, onların, necə deyim, şəhnini vəsf edeyim. İndi sadəcə olaraq vəziyyətin uyğunsuzluğundan, qafiyanın rədifin uyğunsuzluğundan, biraz yenə də deyirəm tərəsiyənlikdən fikrimi mən düzgün çatdıra bilməmişəm, bu da qardaşlarının narahatçılığına səbəb olub. Amma qardaşlar istəyərdim bilsinlər ki, mən heç də həmin tərbiyədə, həmin əxlaqda, həmin əqidədə, həmin fikirdə olan insan deyiləm. Əksinə olaraq mən həmişə Əhl-i Beytin həm bir sevgisini bəsləyən insan olmuşam, həm bir bazardığım qədər təbliğatsız olmuşam, həmsinin də Əhl-i Beytdən sonra Əhl-i Beytin yoluna davam edən ayətullahların, alimlərimizin. İndi sadəcə belə alınmağına görə qardaşlara demək istəyirəm ki, onu sadəcə bir bədaətən sözün bir qüsuru nöqsanı kimi qəbul edib, mənim bu açıqlamamı bir səmimi üzrxahlıq kimi qəbul edəsinlər. Maraqlısı budur ki, meyxanaçının üzr videosu da sosial şəbəkə istifadəçiləri tərəfindən eyni reaksiyanı gördü. Yəni, bir qrup şəxs üzr videosunun yayılmasına sevinsə də, digər qrup isə meyxanaçının dediyi bəndə görə üzr istəməli olmadığı qənaətində idi. Hətta bəzi şəxslər Rəşad Dağlının üzr videosu çəkməyə məcbur edildiyini iddia edirdi. Nəhayətində üzr videosu sosial şəbəkələrdə böyük kəsimin narazılığı ilə qarşılandı. Rəşad Dağlı qardaşımızın başına gələn iş, yəni nə iş? Rəşad Dağlı qafiyə olaraq Xomeynidir yoxsa Xamineydir, nədir? Onun adını çəkib. İkincisi. Nəysə, onun adını çəkib qafiyədə. O qafiyədə onun adını çəkməklə din məhzəb üzərindən Rəşada, belə deyək də, mən orada bir başlıq gördüm Facebookda, Rəşadın videosunu qoydular, üstünə yazıblar ki, biz ölmüşük ki, ölmüşük mi sən bizim müçtəhidimizə dil uzadasan? Mən bunu oxudum, şəxsən mənim xoşuma gəlmədi. Niyə? Birinci növbədə biz Azərbaycanda yaşayırıq. Həmişə deyirəm, bayrağımız, dinimiz, liderimiz, dövlətimiz, hər kəsə bəllidir. Düzdür, qardaş? Bəli, Rəşad. Rəşad Dağlı bunu, bu sözü deyib, birinci əcəb eləyib deyib. Əcəb eləyib deyil. Rəşada hücum eləyənlər varsa, Rəşadın tərəfində də duran nə qədər insan var. Və mən də buradan deyirəm ki, Rəşadın o qafiyəsini dəstəkləyirəm. Biz də dəstəkləyirəm. Gəlsinlər, mənə də üzr istətsinlər. Görüm onlar hansı hüquqla gələcək ki, Ceyon, sən üzr istə filan kəsdən ki, sən qafiyədə filan kəsin adını çəkimsən. Gəlin, açaq YouTube-u. Meyxanamızın açaq görək nə qədər insanlarımız haqqında meyxana deyilir. Hə? KV-ndə nə qədər böyük şəxsiyyətlərimizlə zarafat eləyiblər. Zarafat eləyiblər. O deməkdir ki, durub hamı geyib üzr istəməlidir. Azərbaycanda o Xomeynidir yoxsa Xameynidir. Mən şəxsən
Mən müsəlmanam, əhl-i beyti də sevirəm, İslamı da, Peyğəmbəri də. Qardaş, İslamiyyət əhl-i beyt İranın mülküdür. Bəyəm İslam əhl-i beyt deyəndə İrandan yapışmalıyam mən. Əsrlər boyu İran mənim qanımı içir. Rəşad Dağlı durub, yazıq deməyim də, qardaşımızdır. Mənim şəxsən Rəşadı xətirin çox istəyirəm, əzizdir mənim üçün. Şəxsi salam mələkimiz də olur. Amma Rəşad üzr istəyib, nahaq üzr istəyib. Qətiyyən mən razı deyiləm o işin. Bugünkü gün internet dövrüdür də. Yəni, hamımız media var, şükür Allah. Hər şeyi görürük. Təbriz Traktor stadionunda Azərbaycanın bayrağı açılanda səhərsi gün həmin adamları tutub qamçılayırlar, zülüm verirlər. Gedib İran hökuməti bugün muzey açır Erməniyə. Niyə açır? Səbəb nədir? Təbriz şəhərində. Niyə açır? Səbəb nədir? Əgər sən müsəlman üzərindən, məhzəb üzərindən danışırsansa, 30 il Qarabağda məscidimizdə donuz saxladılar. Bu ümmətin məscidi deyilmi? Ümmətin ümmət deyil. Ümmətin məscidi deyil bu. Erməninin bəhanə gətirir ki, İsraillə dostluq, filan kəsmə. Bəli, bizim hamısı müttəfiqimizdir, dost, qardaş ölkələrimizdir. Erməni ilə qardaşlıq edirsiniz. İravanın küçələrində şey keçirdilər, nədə ona, Məhərrəm ayında keçirilən, ilk 10 günlüyündə keçirilən Aşura. İravanda Aşura keçirdilər Ermənistanda, YouTube-da da var. Sonra erməni ilə qardaşlıq edirsən sən. Hansı ki, erməni Xocalıda 50 erməni əskəri bizim Xocalıda 7 yaşlı qızımızı zorlayıblar. Açıq danışıram mən. Sən ermənini, niyə nə oldu onda ümmət dərdi çəkmədiniz? Çəkəydiniz də ümmət dərdini. Xocalıdakı məhv edilən insanlarımızın cəsədlərini üst-üstə yığıb, erməni əskəri üstündən körpü düzəldi, o yan-bayana gedirdi. Bugünkü gün Cənubi Azərbaycanda milyonlarla qardaşımız zülüm çəkir. Milyonlarla qardaşımız. Hələ o ümmətdən dəstəyənlər gedib araşdırsınlar. İranda adicə içki biznesini kimlər idarə edir? Hamısı ermənilər. Bütün içki biznesi ermənilərin əlindədir. Mənim o din dostlarım, bir gedin baxın araşdırın. İran haqqında bir fikir söyləyən kimi promo edirlər ki, bu Vəhabidir. Bu nə bilim kimdir. Mən heç üzr istəyirəm. Mən heç bir necə deyim, İslam bölücülüyünə də getmirəm, insan bölücülüyünə də. Azərbaycanda yaşayan bütün millətlər bizim qardaşımızdır. Azlıqlar hamısı bizim qardaşımızdır. Şəhidin milliyyəti olmaz. Deyir, oradan fətva gəlsə, burada sizi tapdalayar. Siz kimsiniz? Tulalar, vətən xainləri. Sizin haqqınızda ölçü götürülməli. Çox az qalıb.